bomba tortunu eləyəcəyik, bütün tələbələr edəcək. Bir dənəsini edirəm, hər kəs əlimə diqqətlə baxsın, daha sonra siz edəcəksiniz. Bunun üçün ilk öncə diqqətlə baxın, hər kəs baxsın. Şokolada tökdüyü tortumuzun qəlbimizin içinə, bütün qəlbin dörd bir tərəfinə dəyməlidir. Bundan sonra boşaldırıq qəlbi, tam şəkildə boşaldırıq və buzluğa, donmağa qoyacaq. Baxın, parıltısını görürsünüzmü? Necə qəşəkdir? Gəl çıxarsan. Baxın, biz. Aynur, gəl çıxarsan. Gəlin. Mən edeyim oradan. Oradan yox, oradan gəl. Yanlarını düz otur. Əvvəl oturdu. Otur. Yapışdı. Göyə çox qaldırdı. Tarası üzərində düz. Əlində tarası. Təsəvvürlə elə bir şeylə ki, bundan da böyüğünü eləyə bilərsən də yəni. Tarası əlində. Ehtiyac yoxdursa vurmursan. Belə. Bu bomba. Buradan da çöpünü salırsınız. Çöp buz aparatınız şeyin hazır. Bombanız hazır. Gördünüz? İçində tortu tam şəkildə hazır. Belə. Qoydum. Buz aparatıyla sıxla. Tam eləyəcək fərqli şəkildə. Sarxala. Aha, vur. Tam otur. Yox, yox, yox. Tam otur. Tam otur. Ay, sağ ol. Hə, vur. Bək sıx. Tamam, təbii. Hə, sıx. Uzak mesafede. Yaşlı alınmasını istiyorsa bir elin yanında kızar. Bir yere de iki defa vurma. Asla mesaf ötesi bu. Her yere kalır, her yere kalır. Yok amma, gece sen hündür ediyorsun. Yavaş yavaş. Yavaş yavaş. Evet. Eşek, ehmalca götür, ehmalca.